Adi fırçalarla diş fırçalamaq bir çoxlarımızın sevmədiyi bir işdir. Bu zaman gah tam təmizlənmədiyini hiss edirik, gah da ki diş ətimizi zədəliyirik. Bir sözlə, mənə həmişə yorucu və əziyyətli bir iş kimi gəlirdi. Sən də mənim kimi düşünürsənsə, Philips elektrik diş fırçasına şans verməlisən. Bu diş fırçası adi fırçalardan dəfələrlə yaxşı nəticə verir. İndi həqiqətən təmiz dişlərin necə olduğunu görəcəksən. Philips inkişaf etmiş yeni Sonic Care texnologiyası ilə ultrasəs hesabına dişləri mükəmməl təmizləyir. Yüksək keyfiyyətli, sıx tüklü fırçası dişləri həssaslıqla təmizləyir, ərfləri aradan qaldırır və adi diş fırçalarına nisbətən 100% daha çox sağlamlığını təmin edir. Philips fırçalanma müddətində növbəti sahəyə keçid üçün siqnal verir. Bu timer sənə diş həkiminin tövsiyə etdiyi fırçalama müddətlərini hər zaman yerinə yetirməyinə kömək edəcək. Philips Sonic Care modelinin mükəmməl təmizlik təmin etdiyi klinika olaraq sübut edilmişdir.